Buraxılış imtahanı türlü belə bir suala baxaq. Bu ifadəsinin qiyməti tapmağı soruşur. Burada ikili üstündən istifadə edəcək. Onlar yuxarıda yazıq. A üstü m üstü n bərabərdir. A üstü m vurulsun n. A üstü m vurulsun A üstü n bərabərdir. A üstü m plus n. İndi keçək misalın özündən. Burada 27'nin 3'ün üstü şekilde göstererek, yani 27 beraberdir. Üçün kubuna 27'nin əvəzinə 3'ün kubunu yazaq. Üstü 2'də 1. Mötərizənin daxilindəki ifadəni olduğu kimi saxlayaq. 3 üstü 2'də 1 çıxılsın 3 üstü mənfi 2'də 1. Bərabərdir. Bu 3 üstü 3 üstü 2'də 1'i yuxarıda yazdığım bu üstüne əsasən yazırıq. A üstü m üstü n, A üstü m vurulsun. Burada da üstler vurulur. 3 üstünde 3 vur 2'də 1, 2'də 3 vurulsun. Mötərizədəki ifadəni yazırıq. 3 üstü 2'də 1 çıxılsın 3 üstü mənfi 2'də 1 bərabərdir. Sonra isə bu 3 üstü 2'də 3'ü bunların hər birinə vurub mötərizəni açaq. 3 üstü 2'də 3'ü 3 üstü 2'də 1'e vuranda yukarıdaki bu üstüne istifadə edecek. Burada A üstü m vurulsun. A üstü n, A üstü m plus n'e beraberdir. Yani üstler toplamında vurulanda burada da üstler toplanacak. 3 üstü 2'də 3 plus 2'də 1. Sonra çıxılsın. Mənfi olduğuna göre çıxılsın. 3 üstü 2'də 3 plus mənfi 2'də 1 olduğuna göre mənfi işarəsi olarak çıxma yani beraberdir. 3 üstü 2'də 3 plus 2'də 1 2'də 4 çıxılsın. 3 üstü 2'də 3 minus 2'də 1 2'də 2. Bu da beraberdir. 3 üstü 4 bölü 2 3'ün kvadratı çıxılsın. 3 üstü 2 bölü 2 3'ün üstü 1. Bu da beraber 3'ün kvadratı 9 çıxılsın. 3 üstü 1 3 beraberdir. Cevap 6 idir.